Salam əziz abituriyentlər. Bu video dərsevi.az saytından onlayn şəkildə qeydiyyatdan keçməyiniz üçündür. Axtarış bölməsinə dərsevi.az yazaraq saytımıza daxil ola bilərsiniz. Sayta daxil olduqdan sonra qeydiyyatdan keç bölməsinə klikləyin. Qarşınıza onlayn qeydiyyat bölməsi çıxdıqda, videoda qeyd edildiyi kimi xanaları doğru şəkildə doldurun. Telefon nömrənizi daxil edərkən 0 rəqəmindən istifadə etməyin. Birbaşa istifadə etdiyiniz mobil şəbəkənin kodunu daxil edin. 8 və ya 9-cu sinif şagirdisiniz və hələ də qrupunuzu seçməmisinizsə, qeydiyyat zamanı 5-ci qrupu seçin. 1-ci və ya 3-cü qrupsunuzsa, fənlər bölməsindən imtihan üçün seçdiyiniz fəni mütləq şəkildə qeyd edin. Şifrənizi yaradarkən güclü olması üçün rəqəm, simvol və böyük hərfdən istifadə etməyiniz vacibdir. Qeydiyyat bölməsini tamamladıqdan sonra qeydiyyatdan keç düyməsinə basmağı unutmayın. Bundan sonra sistem sizi təsdiq bölməsinə yönləndirəcək. Təsdiq hissəsinə keçid etdikdən sonra burada 15 və ya 20 saniyə gözləməlisiniz. Bu müddət ərzində dərsevi tərəfindən nömrənizə təsdiq kodu göndəriləcək. Kodu daxil etdikdən sonra təsdiqlə düyməsinə basın. Burada 15 və ya 20 saniyə gözləməlisiniz. 15 və ya 20 saniyə sonra sistem sizi giriş hissəyə yönləndirəcək. Telefon və şifrə bölmələrini düzgün şəkildə doldurduqdan sonra öz şəxsi kabinetinizə daxil ola biləcəksiniz. Sayta daxil olduqdan sonra balansınızı artırmaq üçün kartla balansı artır düyməsinə basın. Qarşınıza məbləğ bölməsi çıxacaq. Daxil etmək istədiyiniz məbləği rəqəmlərlə qeyd edin. Bundan sonra sistem sizi ödəniş bölməsinə yönləndirəcək. Buraya Kapital Bank kartınızın məlumatlarını daxil edin. Əgər Kapital Bank kartınız yoxdursa, sizdə mövcud olan kartın məlumatlarını daxil edin. Ödənişi tamamladıqdan sonra balans hissəsində öz balansınızı görəcəksiniz. İmtihanı al bölməsinə klikledikdən sonra əldə etdiyiniz sınaq imtihanı haqqında olan məlumatları ödəniş etdiklərim bölməsində görə bilərsiniz. Buraxılış vərəqənizi endirməyi unutmayın. İmtihanla bağlı məlumatlar buraxılış vərəqində qeyd olunur. İmtihan nəticələri açıqlandıqdan sonra şəxsi kabinetinizə daxil olaraq ödəniş etdiklərim hissəsindən nəticələr butonuna klikləməklə balınız haqqında məlumat əldə edə bilərsiniz. Əziz abituriyentlər, hər birinizə imtihanlarda uğurlar arzulayırıq.